Çoxhədli vuruqlara ayrılması mövzu. Birinci sualın izahına baxıram. A üstü 6, B üstü 4 çıxılsın A üstü 4, B üstü 6 ifadəsinin vuruqlarına ayrın deyir. Gəlin baxaq, ortaq vuruqlar hansılardır? A üstü 4-ün və B üstü 4-ü çıxaracam mötərizə xaricinə. Nə qalır yerdə? A üstü 6-nı bölərəm A üstü 4-ə. A-nın kvadratı qalır. B üstü 4-ü onsuz da çıxarmışam mötərizə xaricinə, heç nə qalmır. Çıxılsın. A üstü 4-ü çıxarmışam xaricə. B üstü 6 və B üstü 4. B üstü 6-dan da B üstü 4-ü çıxaranda mötərizə xaricinə böləndə nə edirik? B üstü 6 bölünsün B üstü 4 olur. Əsasları bərabərsə üstləri çıxılır. Yəni B üstü 2 qalır. Yuxarıda qalır B üstü 2. Vəssalam. Deməli nə qaldı? A üstü 4, B üstü 4 vurulsun A-nın kvadratı çıx B-nin kvadratı. Biz bilirik ki, müxtəsər vurma düsturları yazdırmışdıq. A kvadrat çıx B kvadratı düsturu necə idi? Bir dəfə yazırdıq A çıx B, bir dəfə yazırdıq A üstə gəlsin B. Düzdür? Onda nə qalacaq burada? A üstü 4, B üstü 4 vurulsun. Bir dəfə A çıx B yazıram, bir dəfə A üstə gəlsin B yazıram. Onda baxaram hansı variant doğrudur? B bəndi doğrudur. İkinci sual eynidir. Üçüncü suala baxıram. Üçüncü sualda 9 çıxılsın 9-da 1 D-nin kvadratı bərabərdir. 9 nəyin kvadratıdır? 3-ün kvadratıdır. Çıxılsın 9-da 1 də 3-də 1-in kvadratıdır. 3-də 1 D-nin mötərizə kvadratıdır. Bunları da çıxanda belə edirik. Bir dəfə toplayıb bir dəfə çıxıram. Yazıram 3 çıxılsın 3-də 1 D. Bir dəfə də nə yazaram? 3 ilə 3-də 1-in cəmini taparam. 3 üstə gəlsin 3-də 1 D. Bu da yenə hansı düsturdur? Eyni. Müxtəsər düsturdur. A kvadrat çıx B kvadratının düsturu necə idi? A çıxılsın B və A üstə gəlsin B idi. Bizdə də bir dəfə 3-dən çıxdım 3-də 1 D-ni, bir dəfə də 3-dən 3-də 1-in cəmini tapdım. Onda hansı variant olacaq? 3 çıxılsın 3-də 1 D, 3-də gəl 3-də 1 D C bənd olur. Keçirəm 5-ci suala. 4-cü sualda eynisi deyə yazmıram. 5-ci suala baxıram. 6ax kvadratı çıx 21ax-ın kubu. Deməli, gəl bunu sadələşdirək. Yenə deyirəm ki, ortaq vurğu çıxarım mötərizə xaricinə. Baxıram həm 6-ya, həm 21-ə. Hər ikisinin bölündüyü ən böyük ədəd 3-ə bölünür də, düzdürmü? 3-ü çıxartdım. A-ların hər ikisini çıxardıram. Ortaq olanları çıxarım mötərizə xaricinə. Yenə x kvadratı və x-in kubu. Yenə də hər ikisinin ən böyük ortaq böləni x kvadratıdır. Hər ikisində olan ən kiçiyi götürürəm. Yəni x kvadratın x kubun ən kiçiyi olan ortaq olur. Onda 6-nı çıxarsa. 6-nı 3-ə böləcəm. 3-ü çıxarmışam, qalacaq 2. A-nı A-ya böləcəm, heç nə qalmır. X kvadratını x kvadratına böləndə heç nə qalmır. Çıxılsın. 21-i neyniyərəm onda? 21-dən 3-ü çıxarmışam. 21-i 3-ə bölürəm, elədi 7. A-nı A-ya böldüm, elə 1 qaldı, yazmıram. X kubunu x kvadratına böləndə x qaldı. Yəni 3ax kvadrat vurulsun, 2 çıxılsın 7x. Görək hansı variant doğrudur? Baxıram, deməli C bəndi. C-də düzdürmü? Çünki baxın 3ax kvadrat 2 çıx 7x bəli. Keçək burada fərqli suallardan baxaq. Fərqli tiplərdən, məsələn 11-ə baxıram. 11-də nə istəyir? 11 də sadə sualdır. Müxtəsər vurma düsturu deyənə 9-un kvadratı çıx 7-in kvadratı böl 8. Yenə surətdə bir dəfə toplama, bir dəfə çıxma olur. Bir dəfə 9 çıx 7 yazıram, bir dəfə 9 üstə gəl 7. Bölünsün 8-ə dəymirəm və ixtisar aparıram. 9-dan 7 çıxanda 2 qalır. 9-un üstə 7 gəlirəm. 16. Bölünsün 8. 16 və 8 ixtisar gedir. Qalır 2. 2-ni də 2-yə vururam, edir 4. Cavab olur 4. C bənd. Sonra fərqli tiplərdən burada nəyə baxaq? Məsələn 17-yə baxıram. 17-də nə istəyir? A çıxılsın 2B-nin mötərizə kvadratını almaq üçün deyir. A üstə gəlsin 2B-nin mötərizə kvadratı ifadəsinə hansı ifadəni əlavə etmək lazımdır? Necə eləyərəm? Birinci fikirləşirəm, bunun üstünə nəsə mən əlavə edeyim, bir x ədədi. Alım deyir A çıx 2B-nin mötərizə kvadratını. Bunu necə sadələşdirərəm? Müxtəsər vurma düsturlarını tətbiq etməklə həll eləyərəm. A üstə gəlsin B-nin mötərizə kvadratının düsturu necə idi? Yuxarıda yazaq. A üstə gəl B-nin mötərizə kvadratı. Bərabərdir. Yazaram birincinin kvadratı üstə gəlsin 2AB, üstə gəlsin ikincinin kvadratı.
Digərdə bu isə A çıxılsın B-nin kvadratının düsturu olacaq. Yəni A-nın kvadratı çıx 2AB üstəgəl B-nin kvadratını tətbiq edəcəm. Onda nə yazaram? Birincinin kvadratı üstəgəlsin 2AB, yəni 2 vur, A vur, B-imiz də 2B daxil. Üstəgəl B-nin kvadratı, yəni ikincinin 2B-nin nəyi? Mötərizə kvadratı. Üstəgəl X bərabərdir. Yenə müxtəsər kimi açıram. Birincinin kvadratı çıx 2 vur, A vur B. Yəni A vur 2B üstəgəlsinlər ikincinin, yəni 2B-nin mötərizə kvadratı. Sadələşdirsəm nə qalar? A kvadratlarım. A kvadratı 2-ni 2-yə vuram. 4AB üstəgəl 2-nin kvadratı 4B-nin kvadratı üstəgəl X bərabər. A-nın kvadratı çıx 2-ni 2-yə vurdum. 4AB üstəgəl 2-nin kvadratı 4B-nin kvadratı. A kvadratlarını ataram, eyniləri silirəm. Başqa eyni olan 4B kvadratlarını da atıram. Nə qaldı yerdə? 4AB üstəgəl X bərabərdir. Mənfi 4AB-yə. Düzdürmü? İndi bəs nə edərəm? X-in yerinə nə yazım? X-i saxlayıram. Mənfi 4AB-yə dəymirəm. Bu 4AB-ni keçirirəm bu tərəf olacaq. Çıx 4AB. Onda X bərabərdir. Mənfi 4-dən mənfi 4 çıxanda mənfi 8AB qalır. Hansı variant olur? C bəndi. Növbəti suala baxaq. Məsələn, 19-20 tiplərini necə edərəm? Yazıram 19. 5x kvadratı çıxılsın 6x üstəgəl 1 deyir ifadəsində vuruqlara ayırın. Birinci baxıram ki, bunu necə həll edirəm mən? Diskriminant tapmaqla həll edə bilərəm, düzdür? Diskriminantı necə tapılır? Diskriminantın düsturu B kvadrat çıxılsın 4AC-dir. Köklərin düsturu isə x1 bərabərdir, mənfi B. Üstəgəlsin kök altda D bölünsün 2A-dır. X2 də bərabərdir, mənfi B çıxılsın kök altda D bölünsün 2A-dır. Gətirib yerinə qoyacam, görək nə alırıq. Deməli, x1-in diskriminantı hesablayaq. Burada ABC nədir? Diskriminant nə vaxt tətbiq olunur? AX kvadrat üstəgəlsin BX üstəgəlsin C kvadrat tənliyini, deməli, kvadrat 3 hədisinin həll edərkən diskriminantdan istifadə edirik. Deməli, burada görsənir ki, A nədir? X kvadratının əmsalıdır. B nədir? X-in əmsalıdır. C nədir? 1 sərbəst həddir. Yəni, gəlin yerinə qoyaq, diskriminantı tapaq. Onda yazaram B-nin kvadratı, yəni bu ikincinin mənfi 6-nın kvadratı çıx 4AC, 4 vur, 5 vur, 1. O da bərabərdir. 36 çıxılsın 4-ü 5-ə vurum 20. O da bərabərdir 16-ya. Və köklərini hesablayaq. X1 bərabərdir mənfi B. Nə deməkdir? B-nin əks qiyməti. B-nin biz neçə bilirik? Mənfi 6. Yəni qiymətlərində yazım hazır. A-mız neçədir? 5-dir. B-miz mənfi 6-dır. C-miz 1-dir. Bizə indi mənfi B lazımdır. B-nin əksi yəni. Onda olacaq 6. Sonra çıxılsın, üstə gəlsin, birinci yazaq. Kök altında 16. Birinci düsturda qoydum. Böl 2 vurulsun. A-mız da 5-dir. Bərabərdir. 6 üstəgəl. Kökün altdan neçə çıxar? 4 çıxar. Böl 10. 10-u da 10-a böləndə eləyəcək 1. X2 bərabərdir. Yenə də mənfi B 6. Bu dəfə çıx kök altı. 16 böl 2 vurulsun 5. O da eləyir 6 çıxılsın 4 bölünsün 10. O da eləyir 2 bölünsün 10. O da eləyəcək neçə? 0,2. Belə. Deməli, bir kökün tapdıq neçə? 0,2 tapıram. Bir kökündə 1 tapdım. Bəs bunu vuruqlar şəklində necə yazım? Mötərizədə yazıram. Bir kökü 1-dir. X çıxılsın 1 yazıram. Nə tapmışamsa onun əks qiymətini yazıram. Digərdə olacaq X çıxılsın 0,2. Bir də burada diqqət edirəm ki, A əmsalım var. Əmsalım neçədir? 5-dir. 5-i də qarşısına mütləq yazmalıyam. İndi gəlin bunu biraz sadələşdirək ki, bu kəsirdən azad olunsun. X çıx 1-ə dəymirəm. 5-i vuracam, bu digər mötərizəyə vurub açarım. 5-i X-a vurum olacaq. 5x çıxılsın. 5-i 0,2-yə vuranda 1 eləyəcək. Deməli, X çıx 1 və 5x çıx 1 cavab olur B variantı. Fərqli suallardan, məsələn, 24 tipləyə də baxaq. 24-də nə istəyir? X üstə gəlsin 3-ün kvadratı çıxılsın X vurulsun X üstə gəl 3 ifadəsi. Deyir ki, bu ifadənin vuruqlara ayırın. Gəlin baxaq, ortaq vuruq hər ikisində olan vuruq X üstə gəl 3-dür. Çıxarım mötərizə xaricinə. Nə qalır? Bir dəfə X üstə gəl 3 çıx. Burada da X qaldı. Məsələn, X ilə X getdi. Nə qaldı? Yerdə 3 qaldı. X üstə gəl 3 vurulsun 3 qalır. Hansı variant? Y bənd. 25 də fərqli tipdir.
9x kubu üstə gəlsin 9y-in kubu. 9-ları çıxarım mötərizə xaricində. Yerdə nə qalır? X kubu üstə gəlsin y kubu bərabərdir. 9-a dəymirəm. Bu da müxtəsər bulma düsturudur. Düsturu necə idi? Bir dəfə A ilə B-ni toplayıram. İkinci mötərizədə x kvadrat üstə gəlsin xy, üstə gəlsin y-in kvadrat. Müxtəsərdə qarşılayın. Bu hissə toplama olur da burada olacaq çıxılma. Birincisi toplama olur, digər mötərizə çıxma və toplama olur. Məsələn, deməli hansı variant? Deməli birincisi toplama oldu. İkinci çıxma B bəndi. 27 tiplərdə baxaq. 27-də x çıxılsın 5-in kvadratı çıx 4 verib bizə. Baxıram ki 4 nəyin kvadratıdır? Mötərizəyə alaq. 4 2-nin kvadratıdır. Onda nə yazaram? Bir dəfə yenə baxın A kvadratı çıx B kvadratının düsturunu verdi mənə. Bunun düsturu necə idi? Bir dəfə toplama, bir dəfə çıxma. Yəni bərabər idi A çıx B və A üstə gəlsin B-yə. Düzdür? İndi gəlin tətbiq edək. Bir dəfə çıxıb, bir dəfə toplayacağam. Bir dəfə x çıx 5-dən çıxıram 2-ni. Bir dəfə x çıx 5-in üstünə gəlirim 2-ni. Sadələşdirsəm nə qalır? X çıx -7 eləyir. Bir dəfə də x -5-in üstünə 2 gələndə çıx 3 eləyir. Məsələn, x çıx 7 ilə x çıxılsın 3 olur. O da hansı variant gərək? X çıx 7, x çıx 3 D bənd. Belə.